Mekanın cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Mekanın cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Salam değerli izleyiciler, biz İctimai Nəzarət Cəmiyyətinin üzvü olarak, eyni zamanda Türk Dünyası Az Xəbər Portalının baş redaktoru olarak mən Mübariz Nağıyev, Zahar Səfərov və bizə yeni qoşulmuş Sevda Doktor. Günlərim dediyiniz kimi Yardımlı rayonunda Eşan qardaşın qonağıyıq. Şəhid Zeytinaz Aslanov Turalı Ev Müzeyindəyik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Ansız da onlar cənnətdədirlər. Təbii ki, Allah məqamlarına izin eləsin. Amin. Mən bu arada sözü vermək istəyirəm Elşən qardaşımıza, Elşən atamıza, Elşən ata oğlunun həm döyüş yolundan, həm də onun belə deyək, necə bir övlad olduğu barədə bizə də bir məlumat verir. Bizə də bizim üçün çox maraqlıdır, dərdimiz çox maraqlıdır ki, görək Turab necə bir İgid Ərən oldu. Buyurun. Salam İran, sizi hoş gelmişsiniz. Rav hakkında ben herhalde birinci deyim, Allah bütün şehitlerin düzdan məqamında saklasın. Biz onların sayesinde bugün yaşayırız. Azerbaycan'ın torpaqları şehit ve gazilerin, veteranların sayesinde azad olundu. Ben özüm birinci Qarabağ müharibəsi veteranıyım. Müharibə başlayanda kral ehtiyatda olan zabitdi. Zəng elədi, atıl zəng gəldi. Müharibə başlandı. Gəldi, getdi, güvenlik mətən. Kral çok kabiliyyətli uşağı. Dərslərini çok əla qutarır. Yarısı olaraqdan bir sürü noktalar. Sonra zabitli məktəbini oxuyur. Zabit olub deyikən. Müharibə başlayandadan müharibəyə getdi. Müharibənin üçüncü günü. Dedi, onun bir sözü mənim yadımdan heç vaxt çıxmır. Ata, siz eləyə bilmədiyinizi biz eləyəcəyik. Elə bilərlə. Yəni, biz birinci Qarabağda biz də vuruşduq, amma məğlub oldu. Amma bu 44 günlük müharibədə qələbə qazandıq. Şəhidlərimizin, qazilərimizin, veteranlarımızın Ali Baş Komandanın sayəsi altında. Bura haqqında mən nə deyim, Füzulidən Şuşa kimi dağın komandiri olub döyüşü. Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə şəhid olmuş. Allah bütün şəhidlərimizi Ön məqamında saxlasın. Allah bütün şəhidlərimizin valideynlərinə Allahdan səbir diləyirəm. Alır dərdi, bala dərdi, övlad dərdi, doğalı dərdi. Amma qürurludur ki, bu torpaqların uğrunda şəhid oldular. Torpaqlarımızı dığalardan aldılar. İndi bu yaxınlarda mənim qardaşım oğlu orada Məktəb direktörüdür, Zəngilanda, Ağalı kənddə. Bu yaxınlarda Qarabağ Universiteti açıldı. Bu şəhidlərin hesabına, qazilərin, veteranların hesabına. Allah şəhidlərimizi öz məqamında saxlasın. Qazilərimizi qorusun, veteranlara qorusun. Allah ordumuzu qorusun, qardaş. Sağ olun. Amin. Siz də gəlmişsiniz. Təşəkkür edirik. Biz şəhid ailələrini yada salırsınız. Borcumuzdur. Borcumuzdur. Darıxmağa. Mənəvi bizə dərd olursunuz dərdimizlə. Boşalırıq biz də biraz deyirik, yəni biz unudulmamışıq. Bəli, şəhid ailələrinə heç nə lazım deyil. Dostla gedib onların evlərinin məzarını ziyarət eləmək bizə bəsdir. Valla, mənə ondan başqa xoşbəxtlik lazım deyil. Mən hiss edirəm ki, biz unudulmamışıq şəhidlər. Şəhid onda ölür ki, onu yada salmışsan.
Valla. Şehri ziyaret eləmək hamımızın borcudur. Şehit məkanların ziyaretçilerimiz. Bunlar bizim ziyaretçilerimizdir. Ne deyim? Allah hamısına səbir versin. Allah bir de Azərbaycan torpağında müharibə etməsin. Valla. Ancaq yine biz hazır olmalıyıq. Çünkü bizim mənfi qonşularımız var. Onlara göre biz ordumuz həmişə ayıq sahib olmalıdır. Allah baş komandamız yok olsun. Sağ olun. Teşekkür ederim. Değerli izleyiciler, ben bir defa bunu diqqətə çatdırmaq istəyirəm ki, biz Gəncə şəhərindən gəlmişik. Yardımlı rayonlar bunu bilsin, özümüzə bir mənəvi borc bilir ki, uzun bir yol qət elədik, gəldik. Çünki yardımda da olmamışdıq, şəhid ailələrlə görüşməmişdik. Elə düşündük ki, bəlkə də şəhid ailələr düşünər ki, yardımlıya gəlmirlər, bizi ziyarət eləmirlər, amma xeyr, əsla elə deyilik. Biz bütün rayonları qarış-qarış gəzib, bütün şəhidlərimizin ailələrlə görüşürük, onların dərdlərinə şərik oluruq. Ən azından mənəvi şərik oluruq, yəni çəkilik ictimailəşdiririk. Bütün şəhidimizin anasına çox xahiş elədik ki, bir kəlmədə o desin, övladı barədə. Təbii ki, balanı anadan yaxşı heç kim tanıya bilməz. Ancaq ana çox, belə deyək də, çıxılmaz vəziyyətə düşdü. Xahiş elədi ki, mən deməyim, özümü zorlaya bilmirəm, nə ala bilmirəm. Təbii ki, biz də ananı başa düşdük, anadır. Təbii ki, bala dərdi çox ağır dərddir. Necə ki, şəhidimizin atası da qeyd elədi, həqiqətən. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Allah onların valideynlərinə səbir versin. Amin. Qazilərimizə Allahdan şəfa diləyirik. Veteranlarımıza Allahdan şəfa diləyirik. Mən bir daha buradan İctimai Nəzarət Cəmiyyətinin sədri Xalid Mirzəyevə təşəkkür edirəm ki, bizim qarşımıza belə bir körpü salıb, o körpüdən addımlayırıq, keçirik.